Videoya keçməzdən əvvəl videonu bəyənməyi unutmayın. Videonu hazırlamaq saatlar alsa da, videonu bəyənmək saniyələr alır. Keçək videoya. Son dəqiqə. Kəlbəcərdə mühəndis texnikalarımız atəşə tutuldu. Bugün Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorcu yaşayış məntəqəsində yerləşir. Mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonu Yellici yaşayış məntəqəsi istiqamətindəki mövqelərinə yol çəkən mühəndis texnikalarını atıcı silahlardan atəşə tutub. Konkret AZ xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bölmələrimiz tərəfindən dərhal adekvat cavab tədbirləri görülüb. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.